Breathe out. Son günlerde TikTok'ta meşhur olan bu efektini yaratmalar. İş növbədə CapCut proqramına açırıq və şəkilləri əlavə edirik. Daha sonra musiqini artırmaq üçün aşağıda verdiyim linkdən TikTok'a daxil olub hazırladığım videonu yükləyin. Aşağıdakı səs menüsündən çıxartıldı hissəsinə gəlin və yüklədiyim videonu burada seçərək sadəcə səsi içə axtar sözünə basın. Səsə bir dəfə toxunaraq kesimi eşleşdi sözünü seçin. Burada isə mahnının tempinə uyğun işarələr əlavə edirik ki, bizim üçün asan olsun. Otomatik oluştur sözünə basanda bu işarələr özü avtomatik seçilir, amma təbii ki, düz seçmədiyi yerlərdə olur. Bunu da özümüz düzəldirik. Daha sonra hər bir şəkli qırağından tutub qısaldırıq. İstədiyimiz yerə çatanda öz yerinə turmuş olacaq. İndi isə sıra o məşhur effekti verməyə gəldi. Şəklin üstünə bir dəfə bastıqdan sonra animasiyonu seçib combo deyirik və burada olan bu iki effektdən istifadə etməliyik. Birinci şəklə 1, ikinci şəklə 2 effektini artırandan sonra bu sırayla bütün şəkilləri düzəldirik və videomuz hazırdır.